Axşamınız xeyir olsun, dəyərli dostlar, əziz izləyicilər. Hər kəs bilir artıq mənim dostluğumda olan, dəfələrlə ictimailəşdirmişəm, bütün ictimaiyyətin diqqətindədir ki, həyat yoldaşım, jurnalist fəaliyyəti ilə məşğul olan, müstəqil jurnalist olan Əfqan Sadıqov məhkəmə hökümünə, hakimiyyətin sifarişi ilə həbs olundu. Məhkəmə hökümünə etiraz olaraq noyabr ayının 4-dən aclıq edir. Artıq 64-65 gündür ki, aclığının davam etdirir. Vəziyyəti çox ağırdır və hətta deyərdim ki, ölüm ayağındadır. Bütün bu yaşadıqlarımız, Əfqan Sadıqovun yaşadığı bu ağır duruma baxmayaraq, hakimiyyət Əfqan Sadıqovu təqib etməkdən dayanmır, usanmır, bezmir və öz cinayətkar əməllərini bu hakimiyyət hələ də davam etdirir. Bugün səhər saatlarında həyat yoldaşım Əfqan Sadıqov müalicə müəssisəsindədir, sentralda. Zəng edərək mənə bildirdi ki, demək müalicə müəssisəsində bir kamerada 3 nəfərdir, Əfqandan başqa 2 nəfərdir. Əfqan artıq müqavimətini itirir, demək olar ki, heç ayağa qalxmır, bütün günü uzanır. Əfqandan başqa 2 nəfər onun kamera yoldaşı müalicə müəssisəsində var. 15 gündür ki, 2 nəfər idilər, 1 nəfər də əlavə olmuşdu. 15 günü idir ki, həmən o 3-cü adam orada qalırdı. Bu günlərim həmən o 3-cü şəxsdən 2 gün bundan qabaq analiz götürüblər, koronavirus aşkarlanıbdı, güya. Amma Əfqan deyir, 15 gün ərzində o insan nə öskürüb, nə askırıb, nə halsızlıq olubdu, nə dad bilmə, iyi bilməsi itibdi, nə temperaturu olub, heç bir şey olmayıbdı. Amma nədənsə çox maraqlıdır ki, həmən şəxsdə koronavirus aşkarlanıbdı və həmən şəxs kameradan götürülübdü sentraldan və göndərilib tubzona, güya göndərilib. Amma Əfqan Sadıqov deyir ki, məndən və digər kamera yoldaşımdan da analiz götürüldü və mən başlıqda da qeyd etmişəm, Penitensial Xidmət, Ədliyyə Nazirliyi yeni senari, yeni oyun qurur hakimiyyətin sifarişi ilə və Əfqan Sadıqovu tubzona göndərməyi planlaşdırırlar. Amma halbuki Əfqan Sadıqovun 44 yaşı var, indiyənə kimi ağciyarından heç bir şikayəti olmayıb. Hətta qış aylarında belə nə krip olubdu, nə temperaturu olubdu və 64-65 gündə aclıq edir. Bir dəfə onun temperaturu qalxmayıbdı, bir dəfə səhhətində ağciyarından bağlı heç bir problemi olmayıbdı. Həkim nəzarətindədir, qaraciyarında kiçilmə var, ürəyində problemi var, çünki artıq 60 neçə gündür ki, aclıq edir və böyrəyində kiçilmə var. Amma buna baxmayaraq, onun bu 60 neçə gündür də, yəni artıq onun analizlər götürülür və heç vaxt koronavirus çıxmır. Görünür, hakimiyyətin növbəti sifarişidir ki, Əfqan Sadıqovu tubzona göndərsinlər. Görün, bunlar Əfqan Sadıqovdan nə qədər qisas almaq istəyirlər, nə qədər Əfqan Sadıqov bu hakimiyyət üçün təhlükəlidir və Əfqan Sadıqov nə qədər böyük təhlükə görürlərsə, Əfqan ürəkləri soymur, insan orada bunların haqsızlığından üz-üzə qalıb, etiraz olaraq aclıq edir və demək olar ki, yarım can vəziyyətindədir, ölüm ayağındadır. Amma bununla belə onların ürəyi soymur və Əfqan Sadıqovu tubzana göndərməyi planlaşdırırlar. Ədliyyə Nazirliyi bunu planlaşdırır ki, sifarişlə Əfqan Sadıqovu Tubzona göndərsin. Tubzon haradır? Qısa məlumat vermək istəyirəm və 2018-ci ildə Əfqan həbsdən çıxdığı zaman Tubzon haqqında bir video çıxışı var idi. Mən yayın bitdikdən sonra linkdə paylaşacağım həmən çıxışı. Hər kəs izləsin ki, Tubzon haradır? Tubzon 3 saylı demək, ağciyar xəstəxanası, belə deyək, türmənin və orada vərəmli xəstələr gedir. Koronavirus aşkarlanan xəstələri də sözsüz ki, ora göndərirlər. Bu da ağciyarla bağlı, problem bağlı olduğuna görə. Amma Əfqan Sadıqov, bir daha qeyd edirəm, ağciyarında heç bir problemi yoxdur. Elə yeri gəlmişkən, buradan müraciət edirəm. Demək, müraciət edirəm buradan Ombudsman aparatı Səbinə Əliyevaya. Həm bir vətəndaş olaraq xahiş edirəm, həm tələb edirəm ki, Əfqan Sadıqovun durumunu diqqətdə saxlasın. Mənim həyat yoldaşımın ağciyarla bağlı, xəstəliklə bağlı heç bir problemi yoxdur. Onu sadəcə tubzonda aparmaqda məqsədləri onun həyatına son qoymaqlarıdır. Tubzona aparacaq, bir iğnə vuracaq, deyəcək koronavirusudur və koronavirusdan öldü. Halbuki Əfqan Sadıqovun, bir daha qeyd edirəm,
Ağciyarla bağlı heç bir problemi yoxdur. Heç bir zaman temperaturu olmayıbdır. 60 neçə gündür bir dəfə də olsun temperaturu qalxmayıbdır. 2-3 gün bundan öncə görüşmüşəm. Səhhətində temperaturla bağlı heç bir əlaməti yoxdur. Nə kripti, nə askırır, nə öskürür. Yəni belə bir problemi yoxdur. Sadəcə aclıqla bağlı halsızlığı var. Dabeniyası aşağıdır, təzyiqi aşağıdır. Ürəyində, böyrəyində problemləri var, amma Əfqan Sadıqov tubzonluq deyil. Sadəcə yenə deyirəm, Əfqan Sadıqovu tubzona aparmaqda məqsəd hakimiyyətin birbaşa sifarişidir və onlar Əfqandan qisas alırlar ki, onun həyatını sonlandırsınlar və adını qoysunlar ki, koronavirusdur. Çünki bilirsiniz ki, bugün də koronavirusun nə qədər qurbanları var, bütün dünya statistikasında, səhiyyədə də görürsünüz ki, bunlar biz oxuyuruq, izləyirik var. Ya bu bunlar üçün çox optimal bir variantdır ki, Əfqanı öldürsünlər və Əfqandan xilas olsunlar. Çünki Əfqan onlar üçün böyük bir təhlükədir. Və bugün bir daha qeyd edirəm, hakimiyyətin sifarişi ilə Ədliyyə Naziri, Penitensiyar Xidmət Ədliyyə Naziri Fikrət Məmmədov bu sifarişi yerinə yetirir. Tubzon, bir daha qeyd edirəm ki, 3 saylı kolondur. Demək, oranın neçə illərdir artıq rəisi Nizami Quliyevdir. Hər kəs Nizami Quliyevi necə bir şəxs olduğunu çox gözəl tanıyır. Cəsarətli məhbuslar arasında sözünü deyə bilən məhbusları məhz Tubzona göndərirlər. Nizami Quliyev həmin məhbusları sındırır və həyatına son qoyur. Onlara işgəncə verir, onları alçaldır və bilirsiniz ki, Tubzonda nə qədər insanlar öz həyatını itiribdir. Buna görə də Əfqan Sadıqovun həmin video çıxışını izlədiyiniz zaman və YouTube-da həmin varsa bu haqda yenə məlumatlar siz izləyin. Tubzonun əslində xəstəxana yox, Gestapo olduğunu, işgəncə yeri olduğunu özünüz də görəcəksiniz və bu hakimiyyət Nizami Quliyev kimi insanlara bu cür Gestapo düşərgəsi, yəni bu hakimiyyətə lazımdır ki, Əfqan kimi və digər sözünü deyə bilən jurnalistlər, insanları, sonra siyasətçiləri, adi vətəndaşları sözünü deyən bilən insanları sındırsın, öldürsün, məhfiləsin, sıradan çıxartsın. Demək, Əfqandan da analiz götürüblər. Bir daha qeyd edirəm, Əfqanın koronavirusla bağlı mən əminliklə deyə bilərəm ki, bu neçə, 60 neçə gündə ondan analizlər götürülübdür. Onun heç bir zaman nə temperaturu olubdur, nə qızdırması olubdur, nə öskürür, nə askırır. Yəni, heç bir belə bir əlamət yoxdur. Birdən-birə Penitensial Xidmət, Ədliyyə Nazirliyinin bu fikrə düşməsi heç təsadüfi deyil. Bir daha qeyd edirəm, bu hakimiyyətin sifarişidir. Əfqanın birbaşa məqsədləri Əfqan Sadıqovu öldürmək. Ona görə buradan bütün ictimaiyyətin diqqətinə çatdırmaq istəyirəm ki, Əfqan Sadıqov Tubzona aparılarsa, Əfqan Sadıqov ölərsə, bu hakimiyyət və bu hakimiyyəti idarə edənlər mütləq və mütləq cavab verəcəkdir. Adam 60 neçə gündür ki, məhkəmə hökümünə etiraz olaraq aclıq edir və mən 60 neçə gündür yox, Əfqan aclıq edəndən etiraz edirəm, bu söz yox, amma 7-8 aydır ki, mənim döymədiyim qapı qalmadı, müraciət etmədiyim qurum qalmadı, yazmadığım məktub qalmadı, etirazın bütün formalarından istifadə etmişəm, küçədə etiraz etmişəm, prezident aparatının qarşısında, daha sonra korrupsiya idarəsinin qarşısında, Sumqayıt icra hakimiyyətinin qarşısında, çünki Sumqayıt icra hakimiyyəti Zakir Fərəcov sifariş icra edərək Əfqan Sadıqovu şərlədib həbs elətdirib, bilirsiniz. Bütün bu mənim müraciətlərim hamısı sadəcə müraciət olaraq qaldı və heç kim nə mənə dəvət etmədi, nə çağırmadı, nə Əfqan Sadıqovun bu qanunsuz hökmünə xitam verilmədi. Ayın 21-də bilirsiniz ki, Sumqayıt Apellyasiya Məhkəməsində Əfqan Sadıqovun növbəti məhkəmə prosesi keçiriləcəkdir. Çox güman ki, bir daha qeyd edirəm, Əfqan Sadıqovda hökm sadəcə qüvvəsində saxlanılacaqdır. Çünki biz vəsadət qaldırmışdıq ev tutaqlığından bağlı. Ən azından ev tutaqlığına buraxılsın, vəziyyəti çox ağırdır. Ancaq bizim vəsadətimiz təmin olunmadı. Vəsadət təmin olunması o tərəfə, bunlar bu hakimiyyət hələ hazırlaşır ki, Əfqan Sadıqovu Tubzona göndərsin və Əfqan Sadıqovun həyatına son qoysun. Bütün müraciətlərim, ölkə rəhbərindən tutmuş bütün qurumlara olan müraciətlərim, hər biri müraciət olaraq qalır və bu ölkənin rəhbəri, bu hakimiyyət idarə edənlər, mən vətəndaş Sevinç Sadıqovanın heç bir müraciətinə baxmır. Və mən bax, inanın ki, mənə bu günlərim efir vasitəsilə və yaxud küçədə çıxıb etirazım zamanı ölkə rəhbərinin istifasını tələb etsəydim, qapıdan, pəncərədən gəlib mənim polis aparacaqdı. Nəyə görə bəs mənim müraciətimə baxmırsınız? Nəyə görə? Nə etməliyim müraciətə baxmaq üçün? 2 gün bundan qabaq xəstəxanada
Qazimiz intihar elədi. Niyə görə qayıdıram həmən bu məsələyə? Dünən də çıxışım zamanı qazinin intiharını danışdım. Çünki sizin diqqətsizliyiniz, sizin vətəndaşa bax bu cür yanaşmağınız vətəndaşın intiharına gətirir çıxarır. Kommentlərdə yazırlar ki, qazinin psixoloji durumu var idi. Mən bilirəm o şərhləri yazan kimlərdir. Onlar insan adına layiq deyillər. Bəli, insan müharibədə olsa təbii ki, onun psixoloji problemi də pozula bilər. Bir çox şeylər də baş verə bilər. O zaman insan düzgün müalicə olunmalıdır. Düzgün həkimin yanında düzgün diagnoz qoyulmalı, müalicə olunmalı və intihar olunmamalıdır. Daha qolu ağrıyanda ayağını, ayağı ağrıyanda qulağını, başı ağrıyanda qolunu müalicə etməməlisən. Və bugün öz qazisinə, öz şəhid ailəsinə, şəhid anasına sahib çıxmayan bir hakimiyyət, bir struktur necə adi bir jurnalistin və onun həyat yoldaşının səsinə səs verə bilər? Necə verə bilər? Bugün Əfqan ölüm ayağındadır və mənim döymədiyim qapı qalmayıb. Siz təsəvvür edin ki, mən döyüb kömək istəyirəm. Mən etiraz edirəm ki, mənim yoldaşım ölür, mənim uşaqlarım atasız qalır. Bunlar Əfqan Sadıqovu plan qururlar, senari qururlar ki, güya koronavirus və tubzana aparırlar. Budurmu sizin çıxış yolunuz? Budurmu sizin ölkəni idarə etməyiniz? Budurmu sizin bu insani addımlarınız, humanist addımlarınız, budur mu vətəndaşa qayğınız, diqqətiniz, budur mu? Mən vətəndaş olaraq danışdığım zaman ya adımı müxalifətçi qoyursunuz. Əgər bu ölkədə düzgün danışmaq, öz haqqını tələb etmək müxalifətçilikdirsə, bəli, mən müxalifətçiyəm. Çünki mənim gözüm görə-görə sən mənim haqqımı tapdalayırsansə, sən məni əzirsənsə, mənim körpə uşaqlarımın haqqını yeyirsənsə, mən təbii etiraz edəcəm. Və bunun adı müxalifətsə, qoy olsun müxalifətçi, bəli, mən müxalifətçiyəm. Siz əgər bunun adını belə qoyursunuz, çünki mən buna boyun əyə bilmərəm. Siz bugünlərim 44 yaşında bir insanı haqsız yerə bir ailəni başsız qoyaraq ölmə məhkum edirsiniz. Onun ailəsini hədələyirsiniz. Onun uşaqlarının gözü yaşlı qoyursunuz və deyir, özünə də təzə senari qurursunuz. Bir senari qurdunuz, 7 il oxudunuz. İkinci senari qoyursunuz Tubzona. İnanın ki, Əfqan Sadıqovu Tubzona aparsanız, mən Tubzonun qarşısında orada etiraz edərək özümü yandıracağım. Onda çıxar bu ölkənin rəhbəri İlham Əliyev cavab verər. Görək ki, bu İlham Əliyev ölkə rəhbəri olaraq niyə bizi intihara əl atmağa sövq edir? Niyə? Nədir də məqsədi? Əgər ki, ölkə rəhbəri bu ölkədə bizim qeydimizə qala bilmirsə, mən hakimiyyətə gəlib prezident olmayacağım. Mənim üçün də maraqlı deyil ki, orada dövlət rəhbəri kimdir. Mənim üçün bilirsiniz maraqlı hansı tərəfidir. Mənim üçün maraqlı o tərəfidir ki, ölkə rəhbərliyində olanlar, güc strukturunda olanlar bu xalqı, bu milləti sevsin, qayğısına qalsın, diqqət göstərsin, səsinə səs versin. Şəxsən məni bir vətəndaş olaraq maraqlandıran budur. Zaten mən prezident olası deyiləm, mənim ailə üzvümdən heç kim prezident olmayacaq, heç namizədliyimiz yox, belə fikrimiz də yoxdur. Sadəcə mənim məqsədim odur ki, rəhbərlikdə olan şəxslər vətəndaşın fəryadına, üsyanına səs versin. Səs versin ki, bu belə haqsızlıq olmasın. Bugün bir ailə başsız qala bilər, bir insan həyatını itirə bilər. Siz Əfqanı Tubzana niyə göndərirsiniz? Nədir sizin məqsədiniz? Əfqan Sadıqovu Tubzana hansı niyyətlə, hansı fikirlə göndər? Təbii ki, mən sizin fikirlərinizi və niyyətlərinizi çox gözə bilirəm. Siz sadəcə Əfqanın iradəsi və cəsarəti qarşısında çox acizsiniz. Əfqandan çox belə, siz Əfqanı böyük bir özünüz üçün böyük bir rəqib görürsünüz. Ona görə də bu addımı atırsınız. Onu Tubzana göndərməyə artıq o senarini qurmuşsunuz və ora inanın ki, Əfqan Sadıqov Tubzana gedərsə, mən Tubzonun qarşısında intihar edəcəm. Çünki Əfqan Sadıqovun Tubzonluq heç bir işi yoxdur. Ona görə də bir daha ombudsman aparatına müraciət edirəm Səbinə Əliyeva. Müstəqil olun. Müstəqil qurumsunuzsa müstəqil olun və Əfqan Sadıqovun səhhəti ilə bağlı siz özünüz bu durumu onun səhhətini diqqətdə saxlayın. Onun Tubzana gedəcək, yəni o ağciyarında heç bir problemi yoxdur. Yəni bunu təkrarən deməkdən məqsədim ictimaiyyətin diqqətinə çatdırmaqdır. Bütün ictimaiyyətin diqqətində olsun ki, bu hakimiyyət bütün insanların qarşısında, bütün vətəndaşların gözü qarşısında Əfqan Sadıqovu ölmə məhkum edir və Tubzana göndərir. Qisaslarını gör necə alırlar bunlar bizdən. Görün, ürəkləri soymur, Əfqan olsa yarımcandır. İnsan əlildə qala bilər, komiyada düşə bilər, həyatını itirə bilər. Ancaq bunu daha da tezləşdirmək üçün Tubzona göndərir. Nizami Quliyevin yanına. Nizami Quliyev isə
Görün nə qədər insanlara işgəncə verib. Tubzonda olanlar çox gözəldir. Siz soruşun Tubzonda olanlardan, onlar sizə Nizami Quliyevin kim olduğunu, fəaliyyəti haqqında sizə məlumat verəcək. Ədliyyə Nazirliyi, Fikrət Məmmədov, bütün həbsxanalar rüşvətdir. Bütün həbsxanalar korrupsiyadır. Nəyə görə Fikrət Məmmədov ancaq vəzifədədir? Nəyə görə türmə rəisləri vəzifədədir? Nəyə görə Nizami Quliyev hələ də vəzifədədir? Həbs olunmayıb. Nəyə görə? Əgər biz rüşvətdən danışırıqsa, bugün Tubzonda rüşvət də tuğyan edir, Tubzonda işgəncə tuğyan edir, Tubzonda yeyinti. Amma bu günlərim Nizami Quliyev kimləri hakimiyyəti zəbt edibdir. Çünki bu hakimiyyətə bir daha qeyd edirəm, Nizami Quliyev kimləri lazımdır. O cür gestapo düşərgələr lazımdır. Əfqan kimi müstəqil bir jurnalist, müstəqil düşüncəli bir vətəndaş bu hakimiyyətə lazım deyil. Və bu hakimiyyətə sərf eləmir. Və mən bir daha sonda qeyd edirəm. Əfqan Sadıqov Tubzona aparılarsa, həyatını itirərsə, bilin ki, tək Əfqan Sadıqov yox. Mən də intihara əl atacağam. Və bunun birbaşa səbəbkarı bu ölkənin rəhbəridir. Çünki dəfələrlə mən ölkə rəhbərinə müraciət elədim ki, Əfqan Sadıqovun günahı yoxdur. Məhkəmələr sifarişi işləyir. Zakir Fərəcov sifarişi icra edir. Əfqan Sadıqova qanunsuz olaraq 7 il həbs verdilər. Ailəsi təhdid olundu, həyat yoldaşı təhdid olundu, alçaldılmaq istədi, hüquqlarım tapdalandı. Amma hələ də qanunsuzluq davam edir. Əfqan yarımcan vəziyyətdə belə ondan əl çəkmirsiniz, onu Tubzona göndərməyi planlaşdırırsınız. Bir daha qeyd edirəm, Əfqan Sadıqov Tubzona aparılarsa, Tubzonun qarşısında intihar edəcəm. Və onu demək istəyirəm ki, vətəndaşlar heç kəs haqqını tələb edə bilmir. Ağzını açan, əgər kişi xeylağıdırsa, belə deyək, dərhal arxasınca polis göndərilir, onu aparırlar, salırlar bölməyə, çırpırlar, döyürlər, işgəncə verirlər. Adam bir də ağzını açmır. Yəni, bu ölkədə sözünü deyə bilmirsən. Sözünü deyən kimi aparırlar, bölmədə döyürlər, bandat deyildə işgəncə verirlər. Bu günlərin bir dənə də çəkiliş eləmişəm. O qədər Abşerin polis idarəsində işgəncəyə məruz qalıb ki, insanın psixoloji problemləri yaranıb və bir saylı məşdağada bir saylı psixiatr xəstəxanada yerləşdirilibdir. Yəni, bu ölkədə ağzını açıb danışan, yəni, baxır, nə danışırsınız da? Yəni, haqqını tələb edən, hüquqlarını tələb edən, ailəsinin hüquqlarını tələb edən, yaxınının, bilmirəm, yəni, danışan insan dərhal polis gəlir, qapısını döyür, deyir, gəl bölməyə, getməyəndə zorla aparırlar, hədə qorxu gəlinir, işgəncə verilir və sənin ağzını ümumiyyətlə aça bilməzsən. Bax, nəyə görə? Səbəb nədir? Yəni, deyirəm, mən bu 7 ay ərzində etdiyim müraciətlərin çıxıb istefa tələb etsəydim, çıxıb azadlıq tələb etsəydim. Təbii ki, mən istefa da tələb edirəm, azadlıq da tələb edirəm. Ona görə ki, bir ölkədəki bir ölkə rəhbəri mənim qeydimə qalmırsa, ən çətin vəziyyətdə mənim ailə, uşaqlarımın qeydinə qalmırsa, mən təbii ki, istefa da tələb edəcəm, öz azadlığımı, ailəmin azadlığını, yoldaşımın azadlığını da tələb edəcəm. Yenə deyirəm, mənim üçün hakimiyyəti idarə edənlər maraqlı deyil. Çünki mən hakimiyyəti gəlib idarə edəsi insan deyiləm ki, sadəcə mən vətəndaş olaraq tələb edirəm. Hakimiyyətdə olanlar bizim səsimizə səs versin. Səsimizə səs verməyən insanlar istefa versinlər və xalqı, milləti sevən insanlar gəlsin. Xahiş edirəm, bu yayımı paylaşın ki, hakimiyyət yeni tələ qurubdur, Əfqan Sadıqovu Tubzona göndərmək istəyir, onun həyatının acılıq edirlər, onun cəsarəti qarşısında, iradəsi qarşısında aciz qaldıqları üçün Tubzona göndərib onun həyatını sonlandırmaq istəyirlər. Tubzonda bir iğnə vuracaq, adını da qoyacaq, koronavirusla aformit edəcək ki, Əfqan Sadıqov koronavirusla öldü. Gəlin də sən sübut elə ki, bu hakimiyyətin tələsidir. Təbii ki, mənim bütün bu aylar ərzində çıxışımı izləyənlər hər kəs biləcək ki, bu hakimiyyətin tələsidir. Və mən o hüquq mühafizə orqanlarına, Daxili İşlər Nazirliyinə, Dövlət Təhlükəsizlik Xidmətinə müraciət etmək istəyirəm ki, yenə deyirəm, bugün mən azadlıq, istefa, İlham Əliyev istefa bir səsləndirsəm, qapını döyüb mən dərhal aparacaqsınız. Küçəyə çıxan kimi aparacaqsınız. Bəs nə üçün mən yoldaşımla bağlı bu qədər müraciət eləyirəm, bu qədər səslənirəm? Niyə reaksiya vermirsiniz? Niyə? Ya sizə maraqlı deyil bu vətəndaş, bu dövlətin vətəndaşının aqibəti, bu dövlətdə yaşayan azərbaycanlı qadının fəryadı sizə maraqlı deyil. Sizə maraqlı deyil ki, bu qadın neçə aylardır küçələrdə etiraz edir, efir vasitəsilə, məktub vasitəsilə. Maraqlı deyilsə o zaman bu ciddi postları niyə məşğul edirsiniz? Niyə qoymursunuz ki, maraqlı olan insan
gəlsin və bizi dinləsin. Mən məni dinləyən məmur istəyirəm. Mən məni dinləyən ölkə rəhbəri istəyirəm. Mən məni dinləməyən, məni əzən, məni saymayan ölkə rəhbərini, Dövlət Təhlükəsizlik Xidmətini, Daxili İşlər Nazirliyini, belə ciddi qurumları məşğul edən insanların nəyimə lazımdır ki, əgər mənim səsimə səs vermirsə, məni dinləmirsə, mənim körpələrimin gözünün yaşını silmirsə, mənim nəyimə lazımdır? Bugün çox təəssüf ki, ölkədə məni kimi əzilən qadınlar, ailələr bir deyil, minlərlə, yüzlərlədir. Amma çox təəssüf ki, ictimaiyyət önünə çıxan çox azdır. Bir daha qeyd elədim, səbəb isə qorxurlar. Çünki danışanın qapısının Daxili İşlər Nazirliyinin polis əməkdaşları gəlir, dərhal döyür həyat yoldaşını, nə bilim, qardaşını, dədəsini, nəslində nə qədər kişi var, hamısını yığır bölməyə. Yalansa deyin, yalandır. Axı, reallığı hər kəs çox gözəl bilir. Ya o kommentdə yazan saxta profilləri deməyəcəm. Mənə lazımdır xalqın o kasıb təbəqəsinin fikirləri mənə maraqlıdır. Daha orada 5 manat, 10 manat alıb şərh yazanların olsa fikirlərini oxumuram, mənim üçün maraqlı deyil. Çünki onlar diktə ilə yazırlar, öz fikirləri deyil. Yəni, ona görə də heç kəsin, demək olar, əksəriyyətin səsi çıxmır. Bir daha qeyd edirəm. Ona görə ki, işgəncələrə məruz qalırlar, həyat yoldaşları, qardaşları həbs olunur. Amma mənim itirəcək heç bir şeyim yoxdur. Bir ailəm də onu dağıtmışsınız. Bir dənə ailəm var. Yəni, varım, yoxum, sizdən fərqli olaraq milyonlarınız, milyardlarınız var. Amma mənim bir ailəm var idi. Onu da siz dağıtdınız. Həyat yoldaşımı 7 il həbs verdiniz. İşgəncəyə məruz qoydunuz. Daha sonra 60 neçə gündə aclıq edir sizin qanunsuz həbsinizə. Yarım can vəziyyətdədir. Hər an ölə bilər, komaya düşə bilər, həyatını itirə bilər, huşunu itirə bilər, hər şey ola bilər. Amma ürəyiniz soymadı. İndi də Tubzon ssenarisi qurursa Tubzona göndərsiz. Nizami Quliyev tez öldürsün Əfqanın. Allah sizə lənət eləsin. Allah cəzanızı versin. Nə deyim? Ən böyük hakim Allahdır. Yəni, inşallah ki, hər şeydən qaçsanızda Allahın hökmündən, Allahın qəzəbindən heç bir yerə qaça bilməyəcəksiniz. Və mütləq və mütləq bir gün onun qarşısında cavab verəcəksiniz. Mən bütün xalqa müraciət edirəm. Azərbaycan xalqına, millətimizə, qadınlarımıza, analarımıza, qızlarımıza müraciət edirəm ki, bu hakimiyyəti idarə edənlər bu xalqın düşmənidir. Və mənim dediklərim heç də qərəzli deyil. Mən bunu yaşadığımdan görürəm. Bunun polisi də bizə xidmət etmir. Polisinə müraciət edirsən, sənə Məlik Məmməd nağılı danışır. Adamdan real kömək istəyirsən, sənə nağıl danışır. Hər kəs nağıl danışır. Hər kəs vəzifə postunu qoruyur. Bunlar öz vəzifələrini qoruyurlar. Biz də həyatımızı itiririk, uşaqlarımızın gələcəyini itiririk. Onsuz da hər şeydən azadıq. Təhsilimiz yox, səhiyyəmiz yox. Heç bir şey xalq üçün deyil bu ölkədə. Bəs nə üçün susmalıyıq? Yenə deyirəm, itirəcək mənim heç bir şeyim yoxdur. Bir ailəm var, onu da dağıtmışsınız. Həyat yoldaşımı ölmə məhkum eləmişsiniz. Həyat yoldaşım orada canından əlləşir. Siz onun acılıq etdiyi 60 neçə gündə bir dəfə də olsun, ona siz onun işinə ədalətlə, haqla baxmadınız. Ev tutaqlığına belə, halbuki onun bəraət verib azadlığa çıxacağı bir halda. Yenə mən xahiş məktubu ünvanladım ki, ən azından onu ev tutaqlığına buraxın. Adam qoyun uşaqlarının yanında olsun. Aha, haqsızlıqdır bu. Amma siz heç ona da məhəl qoymadınız. Ona da məhəl qoymayıb Tubzona göndərirsiniz. Görün, Əfqan Səlqov sizin üçün nə qədər böyük təhlükədir, nə qədər böyük bir rəqibdir ki, siz Əfqan Sadıqovdan qisas almaq məqsədi ilə onu Tubzona göndərsiniz. Amma inanın ki, Allaha, Əfqan Sadıqov Tubzona gedərsə, elə Tubzon qarışıq mən özümü orada yandıracam. Çünki Əfqan Sadıqov Tubzona gedərsə insan deyil. Onun Tubzonluq heç bir işi yoxdur. Acılıq edir və iki halda azadlığa çıxacağını deyibdir. Ya öləcəkdir, cəsədi çıxacaqdır, ya məhkəmənin hökümlə azadlığa çıxacaqdır. Daha Tubzona gedib onun həyatına son qoya bilməzsiniz siz. Buradan bir daha işləməyən, xalqın qeydinə qalmayan, millətini sevməyən, Azərbaycan qadınına hörmət etməyən ölkə rəhbərinə müraciət edirəm ki, bilirəm ki, siz bizi istəmirsiniz. İstəsəniz ən azından mənim çağırışlarıma, səsimə səs verərdiniz. Amma istəməsəniz də belə, bu sizin vəzifə borcunuzdur. Mənim bu çağırışlarıma səs verin. Əfqan öləcəksə, Əfqan həyatını itirəcəksə, bu Azərbaycan hakimiyyətinə və sizə heç bir şey verməyəcəkdir. Sadəcə bütün dünyada bir abur olacaqsınız. Bir jurnalist, bir vətəndaş günahsız yerə ölmə məhkum edilə bilməz. Uşaqları gözü yaşlı qala bilməz. Bu mümkün deyil, bu haqsızlıqdır. Bir daha bütün Azərbaycan xalqına,
qadınlarımıza, qızlarımıza bir olmağa səsləyirəm. Birliyə səsləyirəm. Çünki bizim danışan kimi kişilərimizi salırlar içəri. Bu reallıqdır. Polis gəlir qapını döyür. DTX-ı gəlir qapını döyür. Aparır, işgəncə verir, işgəncələrə məruz qoyur, toka verir. Çünki Əfqan Sadıqov bandatdeldə olub da nə işgəncələr verirlər, toka verirlər, nə bilim 100 cür işgəncə, bölmələrdə 100 cür işgəncə edirlər, pres edirlər, nə bilim nə edirlər, da mən də eşitdiklərimi deyirəm. Ona görə də mən qadınlarımıza səslənirəm, Azərbaycan qadınlarına, qızlarımıza səslənirəm ki, birləşək. Tək Əfqan Sadıqov üçün birləşməyək. Bütün siyasi məhbuslar üçün birləşək, Qarabağ qaziləri üçün birləşək, şəhid anaları üçün birləşək. Bizim 17 dənə şəhidimizi aparıb Zibilxanda dəfn edən hakimiyyətdən mən nə gözləyim? Analara da polis müqavimət göstərir. 2-3 gün öncə prezident aparatının qarşısında çəkmişəm. Bir Qarabağ qazisi intihar edir. Adını da qoyurlar, müharibədə psixoloji problem olubdur. Canın çıxsın, düzgün həkim təyin elə. Canın çıxdım, psixoloq təyin elə. Nəyə görə qazi intihar eləməlidir? Az yaşlı körpələri qalıb. Qazi getdi, ermənini döyüşdü. Erməninlə üz-üzə gəldi. Neçə ermənini öldürdü, qəbərtdi. Amma gəldi burada, sağ olsun, bizim ermənilər onu dərhal intihara sövq elədilər. Çünki siz işləmirsiniz. Çünki bu xalqı sevmirsiniz. Çünki siz bu xalqın düşmənisiniz. Mən bunu yaşadıqlarımdan, gördüklərimdən görə əminliklə deyirəm, siz bu xalqı sevmirsiniz. Siz bu xalqı sevsəydiniz, siz 7 aydır mənim kimi başsız qadınlar var. Qalan həyat yoldaşını itirənlər var. Həyat yoldaşı şəhid olan var. Daha sonra qazilərimiz var ki, yarımcan vəziyyətdə işləyə bilmirlər. Həbsxanada günahsız məhbusların həyat yoldaşları var. Lap günahkar məhbuslar olsun, fərq etməz. Amma başsız qadınlarımız var. Düşünmürsünüzmü ki, bu qadınlar bu körpələri nəylə dolandırır? Bu hakimiyyət düşünürmü bunu? Axı heç iş yeri yoxdur. Pandemiyadan öncə heç normal iş yox idi. İndi pandemiyanın bu şəraitində heç düşünürsünüz? O 190 manatdan belə yararlana bilməyən bir çox ailələr var, içi mən qarışıq. Heç sual verirsinizmi ki, bunlar necə dolanır? Axı sizə nəyinizə lazımdır ki, biz necə dolanırıq? Sizin üçün vətəndaş maraqlı deyil, vətəndaşın yaşayışı maraqlı deyil, Azərbaycan qadının aqibəti maraqlı deyil, hansı yolla qazandı, necə qazandı, hansı yola əl atdı, bizim uşaqlarımızın gələcəyi sizə maraqlı deyil, gələcəyi maraqlı olsa təhsilimizi məhv edəməzdiniz, gələcəyi maraqlı olsa səhiyyə məhv olmazdı, səhiyyə ilə təhsilin məhv olmasa uşaqlarımızın, millətimizin gələcəyinin məhv olması deməkdir. Mən bir daha sonda qeyd edirəm, bütün günahsız məhbuslara, həbsdə olan, günahsız və siyasi məhbuslara azadlıq və bəraət tələb edirəm. Şəhid analarına, qazilərimizə, onlara qarşı humanist olmanızı tələb edirəm. Düzdür, deyəcəksiniz humanist deyil, aranı qatıram filan, siz ancaq bunlara... Xeyr, mən gördüklərimi deyirəm. 17 dənə şəhid ailəsinin, 17 dənə şəhidimizi şəhid ailələrinin dilindən desək Zibilxanada dəfn edəmişsiniz. Həmən analar polislərin təzyiqinə məruz qaldılar. Amma hələ də o şəhidlərimiz o zibilxanadadır. Və görün siz nə qədər qəddarsınız ki, o analar ürəklərinə daş bağlayır. Deyir, gedib cəsədi çıxardacaq meydi qəbirdən. Aparacaq şəhidlər xiyabanına. Görün siz şəhid ailəsini, şəhid anasını hansı vəzifə salmışsınız? Mən sizdən necə ədalət gözlüyüm özümə qarşı, necə humanistlik gözlüyüm. Yəni, şəhidlikdən uca bir zirvə yoxdur. Siz o zirvəyə hörmət edə bilmirsinizsə, mənim ailəmə və yaxud da mənim yoldaşıma nə qiymət qoyacaqsınız. Buna görə təəccüblənmirəm, ancaq təəssüflənirəm. Təəssüflənirəm ki, siz bu xalqın düşmənisiniz. Təəssüflənirəm ki, bu xalqı əzirsiniz və bu xalq susur. Yazacaqsınız yenə orada kommentdə ki, insanları mitingə səsləyirəm, insanları çağırış edirəm. Bəli, səsləyirəm. Bu cinayət isə cinayət iş açın. Səsləyirəm. İnsanlara səslənirəm ki, ayağa qalxın, haqqınızı tələb edin. Qoymayın sizi əssinlər. Qoymayın bizim uşaqlarımızın gələcəyini məhv eləsinlər. Mən hər dəfə uşaqlarımın üzünə baxanda mən utanıram. Xəcalət çəkirəm ki, mən onlara gələcək verə bilmirəm. Ancaq mənə bu xəcaləti yaşadan, bu hakimiyyətdir. Siz bizim əlimizdən hər bir şeyi almışsınız, hər bir şeyi. Bizim uşaqlarımız sizə görə sevinə bilmir. Bizim uşaqlarımız sizə görə gələcəyi məhv olub. Tək mənim yox. Bütün Azərbaycanda kasıb təbəqədən danışıram. Təşəkkür edirəm izlədiyiniz üçün. Yayımı paylaşın. Daha çox insanlar izləsin. Və sonda bir daha Azərbaycan qadınlarından, xanımlarımızdan, qızlarımızdan, analarımızdan, hər kəsdən dəstək istəyirəm. Hər kəsdən dəstək istəyirəm ki, biz bir olmasaq, bizi əzəcəklər. Bütün siyasi məhbuslara, günahsız məhbuslara azadlıq və bəraət tələb edirəm.
Təşəkkür edirəm izlədiyiniz üçün. Yayımı paylaşın, daha çox insanlar izləsin. Və sonda əlaqə nömrəmi qoyacağım. Çünki sonra inboxuma çox insanlar yazır, nömrəni istəyir. Əsasən əksərən də xanımlarımız. Çünki mən onların hər birini dəstəyə səsləyirəm. Bundan da qorxmuram. Bu cinayət məcəlləsində belə bir qanunla cinayət işi açılırsa, açılsın. Bu hakimiyyətin etdiklərinin yanında mənim etdiklərim heç nədir. Siz həm insanları öldürürsünüz, həm cinayətkarsınız, həm rüşvətxor, korrupsiyoner sizlərsiniz. Amma sizə hələ də heç bir cinayət açılmayıbsa, mənə hansı cinayət açacaqsınız? Gedin açın cinayət. Sonda əlaqə nömrəmi qoyuram 055-497-5084. İş nömrəmdir. İnboxa yazan insanlar, yəni nömrəmi verdim ki, bir daha yəni inboxa hər birinizə ayrı-ayrılıqda nömrəmi yaza bilmirəm. Hər kəsi birliyə səsləyirəm ki, Əfqan Sadıqovun aqibətini heç kəs yaşamasın. İntihar edən qazimizin aqibətini heç kəs yaşamasın. 17 şəhid anasının aqibətini heç kəs yaşamasın. 2 il öncə çəkmişdik 50-60 nəfər şəhid analarının etirazı xatırlayırsınızmı? O aksiyaları sona kimi çəkmişəm. Bax, o cürə ailələrin, o cür şəhid ailələrin aqibətini heç kəs yaşamasın. Təşəkkür edirəm izlədiyiniz üçün. Yayımı paylaşın, daha çox insanlara çatsın. Ümid edirəm ki, Azərbaycan xalqı səsimə səs verəcək. Mən hakimiyyətdən heç bir şey gözləmirəm. Təşəkkür edirəm izlədiyiniz üçün.